Bugün bəzi xəbər saytlarında baş nazirin sabiq birinci müavini Abbas Abbasovla bağlı xəbərlər yayılıb. İddia olunub ki, Abbas Abbasov da Eldar Həsənovun işi üzrə saxlanılıb. Amma Abbas Abbasovun oğlu sabiq deputat Aydın Abbasov iddiaları təxribat adlandırıb. Bunlar qeyri-ciddi söhbətlərdir. Belə təxribat xarakterli söhbətlərə inanmayın deyə Abbas Abbasovun oğlu məlumat verib. Qeyd edək ki, Abbas Abbasov 1949-cu il avqustun 4-də Gəncə şəhərində anadan olub. Sovet dönəmində o müxtəlif vəzifələrdə çalışıb. 1992-ci ildən Azərbaycan Respublikası Baş Nazirinin birinci müavini vəzifəsində işləyib. Eyni zamanda bu dövr ərzində bir neçə dövlət komissiyasının sədri olub. 2006-cı ildə öz ərizəsinə əsasən tutduğu vəzifədən azad edildi. Hazırda AST Şirkətlər Qrupunun vitse prezidenti və Müstəqil Dövlətlər Birliyi Dinlərarası Şurasının Qəyyumlar Komitəsinin həmsədridir. 1990-95-ci ildən Azərbaycan Respublikasının xalq deputatı olub.